Matta 10-cu fəsil İsa 12 şagirdinin yanına çağıırıb onlara natəmiz ruhlar üzərində səlahiyyət verdi ki, onları qovsunlar, hər cür xəstəliyə və hər cür naxoşluğa şəfa versinlər. Bu 12 həvarinin adları belədir. Birincisi Peter adlanan Şimon və onun qardaşı Andrey, Zavdayoğlu Yaqub bəqardaşı Yəhya, Filip və Bartalmay, Tomas, və birgi yığan Matta, Halpa oğlu Yaqub və Saddai, henançı Şimon və İsa'ya xəyanət eliyən Yahuda İskariyot. İsa həmin 12 nəfəri belə əmrlə göndərdi: Başqa millətlərin arasına getməyin. Və Samariyalıların heç bir şəhərinə girməyin amma İsrail xalqının itmiş qoyunlarının yanına gedin. Getdiyiniz yerlərdə səmavi padşahlıq yaxınlaşıb deyə bəz edin. Xəstələrə şəfa verin. Ölüləri dirildin. Cücəmləri pak edin. Cinləri çıxarın. Müftə aldınız, müftə verin. Qurşağınızda nə qızıl Nə gümüş, nə də mis götür. Yol üçün nə torba, nə iki köynək, nə çarıq, nə də əsay götür. Çünki işçi öz əlqvəcəyə layiqdir. Hansı şəhərə, ya kəndə girsəniz, orada ləyaqətli kimdirsə, axtarın və yola çıxanacan onun evində qal. O evə girərkən ev sakinlərini salamlayın. Əgər ev layiqdirsə, əmin-amanlığınız onun üzərinə gəlsin. Layiq deyilsə, əmin-amanlığınız özünüzə qayıtsın. Kim sizi qəbul etmir və sözlərinizi dinləməsə, o evdən və ya şəhərdən çıxarkən ayaqlarınızın tozunu tırpın. size doğrusunu deyirəm. Kıyamet günü Sodom ve Homur diyarının halı bu şehrin halından daha asan olacak. Budur, sizi kurtlar arasına kuzular kimi gönderdiler. Ona göre de ilan kimi müdrik ve göğerçin kimi mersum olun. İnsanlardan özünüzü gözleyin. Çünki onlar sizi məhkəmələrə çəkəcək. Sinagoglarında qamçılayacaqlar. Onlara və millətlərə şahadət etmək üçün siz mənə görə valilərin və tağşahların qarşısına aparılacaqsınız. Onlar sizi təslim edəndə necə və ya nə deyəcəyiniz bu arada qayğı çəkməyin. Nə deyəcəyiniz həmin vaxt sizə bintədləcək. Çünki danışan siz yox. Sizdə danışan atanızın ruhudur. Qardaş qardaşı, ata övladını ölümə təslim edəcək. Övladlar ata anasına qarşı çıxıb onları edam etdirəcək. Mənim adıma görə hamı sizə nifrət edəcək. Amma axıra can dözən xilas olacaq. Sizi bir şəhərdə təqib edəndə başqacasına qaçın. Sözü sizə doğrusunu deyirəm. Siz İsrail şəhərlərini dolaşıb qurtarmamış. Bəşər oğlu gələcək. Şagird müəllimindən, qul da ağasından üstün deyil. Şagirdin öz müəllimi, qulun isə öz ağası kimi olması qona kifayətdir. Əlin if sahibinə "Baal Zebul" dedilərsə, onun ailə üzvlərinə bundan nə qədər artıq deyəcəklər. Beləliklə onlardan qorxmayın. Çünki elə örtülü bir şey yoxdur ki, aşkara çıxmayacaq və elə gizli bir şey yoxdur ki, bilinməyəcək. Sizə qaranlıqda dediklərimi gün işığında söyləyirəm. Və qulağınıza pıçıldananı Damlardan beyan edin. Bedeni öldürüp canı öldürebilmeyenlerden korkmayın. Hem canı hem bedeni cehennemde mehvedebilen Allah'tan korkun. İki serçe bir kara pula satılmır mı? Onlardan biri bile atanızın izni olmadan yere düşmez. Sizin başınızdaki saçlar bile sayılıp, Ona görə də qorxmur. Siz saysız-hesabsız sərçədən daha dəyərlisiniz. İnsanlar qarşısında məni qəbul edən hər kəsi mən də göylərdə olan Atamın qarşısında qəbul edəcəyəm. Amma kim insanlar qarşısında məni inkar etsə, mən də onu göylərdə olan Atamın qarşısında inkar edəcəyəm. Düşmənim ki, yer üzünə sülh gətirməyə gəlmişəm. Mən sülh deyil, qılıç gətirməyə gəlmişəm. Çünki mən oğulu atasından, qızı anasından, gəlini də qayınanasından ayırmağa gəlmişəm. İnsanın düşməni öz ev əhli olacaq. Atasını və ya anasını məndən artıq sevən kəs Mənə layiq deyil. Oğlunu, qızını məndən artıq sevən də mənə layiq deyil. Çarmıxını götürüb ardınca gəlməyən kəs də mənə layiq deyil. Canını qoruyan kəs onu itirəcək. Mənim uğurumda canını itirənsə onu qoruyacağam. Sizi qəbul edən kəs məni qəbul edir. Mənə qəbul edəndə, mənə göndərəni qəbul edər. Peyğəmbəri peyğəmbər olduğu üçün qəbul edən kəs peyğəmbərə layiqdir mükafat alacaq. Salih-i salih olduğu üçün qəbul edən də salihə layiqdir mükafat alacaq. Kim bu kiçiklərdən birinə şagird olduğu üçün, hətta bir kəsə soyuq su içirdərsə Size doğrusunu deyirəm. Mükafatsız kalmayacağım.